Bu ilin payızında keçiriləcək parlament seçkiləri əvvələ çəkiləcək. Bunu Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov dedi və seçkiyə hazırlıqlarla bağlı tapşırıqlarını verdi. Seçkinin əvvələ çəkilməsini zərur edən şərtlər hansılardır? Seçkinin bir neçə ay irəli çəkilməsi mahiyyət etibarilə onun növbədən kənar keçilməsi anlamına gəlmir. Amma bu konstitusion normadır. Bəlli olduğu kimi noyabr ayında seçkilər keçirilməlidir və konstitusiyada təsbit olunduğu kimi. Amma noyabr ayında Azərbaycanda böyük bir tədbirin keçirilməsi gözlənilir və Azərbaycanın tarixində, təkcə ölkəmizin deyil, bütövlükdə regionun tarixində ən böyük tədbirdə ən çox hökumət və dövlət başçılarının, xarici nümayəndələrinin, media nümayəndələrinin iştirak etdiyi, çoxsaylı qeyri-hökumət təşkilatları nümayəndələrinin iştirak edəcəyi bir tədbirdir. Önəmli bir tədbirdir və tarixi bir hadisədir. Bu aspektdən də bu hadisənin, iki önəmli hadisənin üst-üstə düşməməsi üçün və düşünürəm ki, bunun seçkilərin irəliyə çəkilməsində hər hansı bir problem yoxdur.